Hər bir salamlayıram, əziz abituriyentlər. Xoş gördük sizləri. Mən bu videoda bir ildən sonra, hətta bir il yox, qarşıda 8 ay vaxt qalıb. Yəni 8 aydan sonra, yəni mart ayında imtahan verəcək 11-ci sinif şagirdləri üçün yay aylarını necə səmərəli keçirdək, yay aylarında nə edək adlı bir video olacaq. Bildiyiniz kimi artıq sizin imtahana çox, yəni buraxılış imtahana çox qısa müddət qalıbdır. 8 ay müddət çox qısa müddətdir və sizlər artıq indidən başlamalısınız, hətta deyərdim ki, bundan əvvəl başlamalıydınız. Yəni 10-cu sinifdə 9-lardır, bunlara məsələn avqustun sonu, sentyabrın əvvəli başlaya bilərlər, burada bir problem yoxdur. Amma 11-ci siniflər, yəni gələnlər martda buraxılış imtihanı verən şagirdlər üçün, necə deyərlər, təbil çalınmalıdır. Çünki sizin vaxtınıza çox az qalıb. Yəni, martda siz imtihan verəcəksiniz, yerdə qalır, 8 ay vaxt qalır və proqramı təbii ki, çatdırmaqdan başqa o proqramı təbii ki, çatdırmaq olur. Onu necə mükəmməl öyrənmək lazımdır? Ona görə siz indidən başlamazsınız. Çünki fikir verirəm ki, çox şagird yayı dəyərləndirmir, yayda istirahat eləyir. Amma onu nəzərə almaq lazımdır ki, siz ən azından buraxılış fənlərini indidən oxumalısınız. Çünki siz indi istirahat eləyəcəksinizsə, siz sonra gecikəcəksiniz, siz çox əziyyət çəkəcəksiniz hazırlıq vaxtında və nəticənizdə də bu zəifləmə baş verə bilər. Əgər sizin bazanız zəifdirsə, ümumiyyətlə siz çətinlik çəkəcəksiniz. Heç olmasa bazası yaxşı olanlar biraz özlərinə arxayındırlar ki, onların bazası yaxşıdır, onlar tez toparlanacaqlar. Amma bazası zəif olanlar gec başlayanda ümumiyyətlə problem olur. Mən indi sizə burada 2 aylıqda, yəni 2 aylıq deyəndə iyul-avqust ayları ərzində, yəni bir növ məktəb başlayana kimi bu yay ayları ərzində necə etmək olar ki, bu nəticəniz yaxşı olsun. O barədə biraz danışacağam. Sonra sizə bir elan da verəcəm. Bir elanı da nəzərinizə çatdıracağam ki, bizim inşallah iyulun 15-i qrupumuz açılacaq, onlayn qrupumuz açılacaq. Yəni məqsədi yüksək olanlar yaxın əyləşib dinləsinlər, onlar üçün çox faydalı olacaq. Həm necə deyək, məsləhətlərimi verəcəm, həm həmin o ödənişli qrupumuz barədə sizə məlumat verəcəm. Deməli, mən nəyi vurğulamaq istəyirəm? Bu yay ayları sizin üçün çox önəmlidir. Yəni, gələn illəri martda imtihan verən şagirdlər üçün çox önəmlidir. Çünki yay aylarında siz fərq ata bilərsiniz, yəni qabağa keçə bilərsiniz, əziyyətinizi azalda bilərsiniz və nəticənizi yaxşılaşdıra bilərsiniz. Çünki çoxu gözləyir, sentyabrdan başlayır, yəni sentyabrın 1-indən və yaxud avqustun sonundan başlayır. Həmin düzü onlar da çatdırırlar, amma çox əziyyətli olur. Çox əziyyətli. Çünki sentyabrın 1-indən avqustun axırından başlayanda proqram olur 6 ay. Sentyabr, oktyabr, noyabr, dekabr, yanvar, fevral. 6 ay olur. Və 6 aya proqramı yəni güclə çatdırmaq olur da, yəni nola-nol çatdırmaq olur. Təkrar eləməyə belə böyük fürsət olmur. Son 1-2 ayda təkrar eləmək olur. O da yəni şagird öyrəndiyini yaxşı təkrar eləyə bilmir. Və o zəiflikləri çox olur. Mən bunu yəni neçə ildə dərs deyirəm, həm əyani şəkildə, həm onlayn şəkildə bunun görürəm ki, şagirdlərin nəticələrinə də təsir eləyir. Şagirdlərin əziyyətini görürəm mən və artıq mən demək olar ki, artıq yavaş-yavaş dərslərimi necə eləmişəm? Məsələn, mənim hal-hazırda 2 dənə onlayn qrupum var, apreldə başlamışıq. 2 dənə də əyani qrupum var, onlarla da apreldə başlamışıq və onlarla artıq hal-hazırda 1-ci hissənin sonundayıq. İndi iyul ayının ortasında, iyulun, yəni bu ayın 20-si, 15-20-si 1-ci hissəni bitirəcəyik. Yüngülvarı biraz fasilə verəcəyik, 1 ay, 20 gün 1 ay fasilə verib, sonra avqustdan itibarən biz artıq 2-ci hissəyə başlayacaq. Yəni, artıq 1-i bitirəcəyik, 2-yə mükəmməl şəkildə başlayacaq və 2-ci hissəni də oktyabr, noyabrda bitirəndən sonra imtahana 3 ay qalmış, tam rahat olacaq, təkrarlayacaq və onlar həm az əziyyət çəkmiş olacaqlar, həm də bir növ, deməli, nəticələri yaxşı olmuş olacaq. Yaxşı təkrara vaxt çox qalacaq. Yəni, nəticə keyfiyyətdə olacaq. Amma yəni, artıq sistemi elə eləyirəm ki, birinci hissəni sentyabra kimi bitirək, ikinci hissəni noyabra kimi, sonra da təkrar. Çünki mən bundan sonra yəni, yavaş-yavaş azaldacam ki, sentyabrda qrup götürməkdir, avqustun sonu qrup götürməyi azaldacam. Çox az eləyəcəm, çünki çatdırmaq çətindir. Elə onu da bildirim ki, sizə, indi məlumatlar da verəcəm sizə,
Yəni o danışmışkən deyim ki, yəni iyulun 15-i, yəni bu ayın 15-i yalnız bir qrup onlayn şəkildə qrup açılacaq. Yəni yalnız bir qrup açılacaq ayın 15-i. Bu Zoom-da olacaq. Proqramı elə quracam ki, 2 ay ərzində, məsələn, sentyabrın 15-nə kimi, də ilin 15-inə, sentyabrın 15-inə kimi 2 ay ərzində biz nə edək? Bu 2 ay ərzində biz birinci hissənin bir 80%-ini öyrənək. Yəni artıq sentyabr ayı ərzində də biri bitirək, sonra keçək 2-yə. Və hətta orada bəzi deməli qaydalar da olacaq. Deməli 2 ay hazırlaşırıq. Sonra güclüləri öz güclü qrupuma əlavə eləyəcəm. Zəifləri də o zəif qrupa əlavə edəcəm və daha keyfiyyətli şəkildə, daha da sentyabrdan daha da belə də mükəmməl şəkildə davam edəcək. Yəni fikrim də o yöndədir ki, hal-hazırda 15-dən başlayaq sentyabra kimi 2 aylıq müddət ərzində onlar mükəmməlləşsinlər. Yəni birinci hissənin 80% getsin və biz də başlayanda sentyabrda isə ikinci hissə həm başlaya bilək, həm də imtahan verəcəklər. Zəiflər zəif qruplarla güclü qrupla daha mükəmməl şəkildə davam eləsin. Yəni bu şəkildə nəticənin mükəmməl olması üçün çalışacağıq. Yəni məlumat verdim sizə, indi keçəcəm o yay qrupu barədə məsləhətlərə. Bu nömrəyi yazaraq həmin o iyulun 15-i başlayan qrup haqqında məlumat ala bilərsiniz. Yəni bu nömrəyi yazırsınız WhatsApp-da, zəng eləməyin. WhatsApp-a yazın ki, bu nömrəyə ki, iyulun 15-i başlayacaq 11-ci sinif buraxılış qrupu haqqında məlumat istəyirəm. Mənim səsimi göndərəcəksiniz, məlumat alacaqsınız. Yəni kim nəticəsini artırmaq istəyirsə, kim yay aylar ərzində riyaziyyatını mükəmməlləşdirmək istəyirsə, istəyirsə ki, faydalı keçirsin, həm də əziyyəti az çəksin qarşıdakı aylarda və nəticəsi də yaxşı olsun, onlara tövsiyə edərdim ki, buyurub qoşulsunlar. Yəni nə qədər tez qoşulsalar, nəticələri bir o qədər yaxşı olacaqdır. Bu dediklərim yalnız 11-ci siniflərə aiddir. Yəni yalnız gələn il martda buraxılış imtahanı verənlərə aiddir və təbii ki, kimin məqsədi varsa, yəni qoşulub oxumayacaqsınızsa, bəri başdan qoşulmayın. Yalnız oxuyanlara aiddir. Yəni buraxılış imtahanında nəticəsi 100% olmaq istəyənlərə aiddir. Çünki mən bunu keçən illərdə, yəni apreldə açdığımız qrupda var idi. Yəni bu mən bunları sınamışam xüsusi qruplarla və görün nə qədər bizim 100% nəticələrimiz oldu. Yəni 20 dənə bizim 100% nəticəmiz oldu. 80-dən çox şagirdimiz 20-dən çox yazdı. 680, 90, 70, kifayət qədər də nəticələrimiz oldu. Hamısı paylaşılacaq. Yəni, əgər siz də vaxtında düzgün sistemlə, düzgün müəllimlə hazırlaşsanız, nəticələriniz çox mükəmməl olacaq. Mən bu barədə öz şagirdlərimlə də söhbətlər aparacam. Düzdür, bir-ikisi ilə çəkiliş eləmişik. Məsələn, 665 bal toplamış şagirdim Gültəkinlə söhbət elədiniz. Məsələn, o videosunu çəkmişdik. Orada 100% yazıb da riyaziyyatdan. Onun necə çalışqanlığını, onun necə hazırlığını o videodan baxıb öyrənə bilərsiniz. Sonra dostumun şagirdi, məsələn, Emin müəllimin şagirdi 697,5 bal toplamış Suatın məsləhətlərinə qulaq astınız. Sonra hələ çoxdur, yəni bütün şagirdlər, yəni bizim buraxılış imtahanında 300 bal toplamış Həcər, yəni maksimal bal toplamış, 300 bal toplamış Həcərin indi onu dəvət edəcəm, gələcək videosunu çəkəcəyik və orada məsləhətlərini verəcək sizə. Sonra 683 toplamış Nurlandı. Çoxdur da, yəni 680-90 çoxdur və hər birini dəvət edəcəm. Onlar öz məsləhətlərini verəcəklər ki, sizə necə hazırlaşıblar ki, necə istifadə ediblər o müəllimdən necə istifadə ediblər, proqramı necə istifadə ediblər ki, bu nəticəyə gəliblər. Yəni hər biriniz bu nəticəyə gələ bilərsiniz. Və mən də onu deyim ki, bu nəticəyə gəlmək üçün də çox həvəsli, çox istəkli olmalısınız. Onun üçün və vaxtında təbii ki, gecikmək də olmaz. Bu qrup barədə məlumat verdim ki, inşallah iyulun 15-i, yəni artıq iyulun 2-si də qeydiyyat başladı. Qeydiyyatdan keçin, 2 aylıq riyaziyyatınızı mükəmməlləşdirin. Sonra da dediyim kimi, ya həmin qrup elə axıra qədər davam edəcək, çox baxacan vəziyyətə də həmin qrup marta kimi də davam edə bilər, yəni imtihan gününə kimi. Və yaxud da həmin qrup sentyabrda güclülər güclüyü ilə güclü qrup əlavə olunacaq, zəiflər zəif qrupuna imtihan verəcək təbii ki. O şəkildə. Bu nömrə yazıb məlumat ala bilərsiniz. İndi mən sizə istəyirəm ki, bu yay aylarını tutaq ki, indi kim istəyəcək həmin qrupa qoşulacaq, o heç.
Yəni, tutaq ki, mənlə hazırlaşmaq istəyir, məlumat verdiyim qrupa qoşulacaq, o heç öz yerində. Mən orada özüm onlar üçün proqram quracam, özüm onları necə işləmək lazım olduğunu deyəcəm. Bu heç. Bəs yaxşı, tutaq ki, həmin qrupa qoşulmayan şagirdlər neynəsin, onlar üçün də bir məsləhətim olacaq. Deməli, siz 2 aylıq, yəni qarşıdakı 2 ay ərzində bir plan qurmalısınız. İndi mən riyaziyyat üzrə deyəcəm bunları. Siz təbii ki, ingilis dili üzrə də, Azərbaycan dili üzrə də bir proqramınız olmalıdır. Mən riyaziyyat barədə deyəcəm. Neynirsiniz riyaziyyatdan? Mənim məlumat verim ki, sizə mövzu izahlarını şey eləmişəm də, kanalda hamısı var. Birinci hissənin hamısı var. İnşallah ikinci hissədə çəkəcəm, yerləşdirəcəm. Hələ ki, birdən başlayırsınız. Həmin mövzu izahlarının hamısı bu nəzəriyyə kitabından da, yəni bu kitabdan xəbəriniz var ki, yəqin ki, çoxunuzun var. Bu nəzəriyyə kitabdır və burada demək olar ki, bütün mövzuların xırdalıqları yazılıb. Yəni, bu bir dənə əlinizdə olsa, konspekt yazmağa, digər bir şey etməyə ehtiyacınız yoxdur. Yalnız bu kitab vasitəsilə siz bütün qaydalara, bütün o nəzəriyyədə, misallarda buradan öyrənə bilərsiniz. Kitab mağazalarında var, yoxdursa şəkilin göstərib sifariş verdirə bilərsiniz. Və həmin buradakı mövzuların bütün izahları kanalda var. Deməli, nə inirsiniz? Siz mövzu izahına baxırsınız, bu kitabdan da məsələn oxuya bilərsiniz, mövzunu mükəmməlləşdirdiniz, keçirsiniz test toplusuna işləməyə. Məsələn, test toplusuna başlayın, işləyin. Mən indi bu yaxında başlayacağım YouTube-da test toplusunun da izahlarını sizə verməyə çalışacağım. Yəni, test toplusunu da izah edəcəm. Siz nəzəriyə baxırsınız, testləri işləyirsiniz, bilmədiklərinizi də YouTube-dan öyrənirsiniz, dostunuzdan öyrənirsiniz, bu şəkildə davam edirsiniz. Yəni, 2 ay ərzində siz bu şəkildə yay ayları ərzində davam edə bilərsiniz. Proqram qoyun, məsələn. Proqram qurun ki, məsələn, bir həftəyə naturalı bitirəcəm. Orada bölmə-bölmədə, məsələn, natural ədədləri bölüblər. 4 bölmədi, 5 bölmədi, 3 bölmədirsə, bölüblər axı. Gündə bir bölmə işlə. Hər bölmədə də, məsələn, 70-80 sual olunur. Otur, bir bölməni işlə. Bir bölməni işlədin, qaydalarını, düsturlarını öyrəndin, işlədin, sonra keçirsən sabah ikinci bölməsinə, bürsün üçüncü bölməsinə. Bu şəkildə siz, yəni, yayı dəyərləndirə bilərsiniz, boş vaxtlarınızı, yəni, qarşıda imtihan verəcəksiniz. Niyə görə heç nə eləməyəsiniz indidən? Niyə boşa keçirdəsiniz indidən? İstirahat olar, istirahat olar 3 gün, 5 gün, 10 gün. Axı siz imtihan verəcəksiniz. İndi istirahat eləsəz geniş şəkildə, yəni 2 ayın 2 ayını da istirahat eləsəz, siz onda nəticəniz zəif olaraq. Çünki sizin qısa zamanınız qalıb. Və yaxud da Azərbaycan dilindən məsələn götürüb mətn işləyə bilərsiniz. Qrammatikadan öyrənə bilərsiniz. Məsələn, gündə bir dənə mətnin üzərində işləyirsiniz. Dostunuz varsa ondan müzakirə aparırsınız. Sonra, deməli, ingilis dilindən listening-ə qulaq asa bilərsiniz və yaxud da lüğətdən sözlər öyrənə bilərsiniz, çoxuca söz düşür. Bax, bu şəkildə yayı dəyərləndirə bilərsiniz. Yəni, mənim məsləhətim odur ki, bu şəkildə dəyərləndirin. Məsələn, mənim 680 bal toplamış şagirdimlə, yəni, onun proqramına baxdıqda görürəm ki, yəni, ondan soruşduqda ki, yəni, necə, indi videoda çəkəcəm, necə bu nəticə? Deyir ki, məsələn, 10-cu sinifdə bir də yay aylar ərzində mən, yəni, vaxtımı boşa sərf etməmişəm. Çünki şagirdlərin əksəriyyəti belədir ki, 10-cu sinifdə olanda arxain olur ki, məsələn, mən hələ 11-im var, 1 ilim var, 10-cu sinifdə yaxşı oxumur. Çox böyük bir səhvdir. Və yaxud da yay ayları ərzində deyir ki, başlayaram da sentyabrdan, avqustun sonu sentyabr başlayaram və bir növ yəni, oxumur da, yəni gedir istirahat edir, boş-boş zaman sərf edir, mənasız yerə və gəlir, sonra çatdıra bilmir proqramı. Yəni, ən böyük səhvlərdən biri budur və o, həmin 680 bal toplamış şagirdin yəni, deyir ki, mən 10-cu sinifimi çox dəyərləndirmişəm. Üstə gəlinsin, yay ayları ərzində də o boş vaxtlarımı dəyərləndirmişəm, yəni oxumuşam. İstifadə edib də bundan. Və onun sayəsində il boyu əziyyət çəkməmişəm, deyir və proqramı rahat çatdırıb təkrarlamışam. Yəni, bunlar faktiki sübut olunmuş, təcrübədən keçmiş bir şeylərdir. Yəni, bunu boş-boşuna demirəm. İndi onların hər biri ilə də mən videolar çəkəcəm, sizə bildirəcəm. Uzun sözün qısası, əziz şagirdlər, bu yay aylarını, yəni yay aylarını dəyərləndirin. Yəni, sözün əsl mənasında dəyərləndirin ki, qarşıdakı sentyabrdan başlayanda əziyyət çəkməyəsiniz.
orada proqramı rahat bitirib təkrarlaya biləsiniz. Hər şey özünüzdən asılıdır. Ümumiyyətlə, yüksək nəticə birbaşa sizin özünüzdən asılıdır. Düzdür. Düzgün müəllim seçimi də önəmlidir. Mənim yanıma şagirdlər gəlib, baxıram ki, şagird çox həvəslidir, şagird çox savadlıdır. Amma deyirəm, sən axı, niyə görə bu qədər həvəsin var, bu qədər savadın var? Sən niyə riyaziyyatın belə zəifdir? Görürəm ki, düzgün müəllimdən düzgün nəticə. Deyir ki, müəllim məsələn verirdi, proqramı gec keçirdi və yaxud da ciddi məşğul olmurdu. Baxırsan ki, yəni bəzi hallarda olur ki, düzgün müəllim də olmayanda nəticə problemə gətirib çıxarır. Yəni burada level ki, qarşılıqlı olmalıdır. Düzgün müəllimdən irəliləməlisən. Bir də təbii ki, istəyin olmalıdır. Amma onu da deyim ki, bəzən olur ki, müəllim düzgün olur. Yəni necə? Müəllim hər şeyi eləyir şagirddən ötürü. Hər şey izahlarım verir, can yandırır. Bütün hər şey eləyir də müəllim öz üzərinə düşən hər şey eləyir. Amma şagird oxumur. Elə məndə də o cür şagirdlər var. Hər dəfə deyirəm ki, sizin istəyiniz, həvəsiniz olmasa, nəticə olmayacaq. Çünki bu iş elədir ki, şagird gərək çox həvəsli, çox istəkli ola. Və təbii ki, müəllim də ona düzgün istiqamətlər verəndən sonra onda maksimum nəticə toplamaq olur. Yəni, onu deyim ki, hər birinizin yüksək nəticə toplamaq potensialınız var. Hər birinizin. Hər birinizin. Çünki mən özüm də görürəm ki, məsələn, adi nəyi götürək? Blok imtihanının birinci imtihanı oldu, bir də indi ikinci olacaq da, ikinci cəhdə də az qalıb. Baxıram ki, şagirdlər var ki, birinci cəhddən ikinci cəhddən arasında nə qədər vaxt var ki? Bir ay, 40 gün vaxt var da. Nə qədər nəticələrini artırıblar. Yəni, birinci imtihanda bu adam 10 dənə yazırdısa, indi sınaq verirəm, adam 20 dənə yazır, 22 dənə yazır, 25 dənə yazır. Gör, nə qədər fərqdir. Yəni, bu adam 1 il ərzində, 2 il, 3 il ərzində də, yəni 9-10-11-də heç nə oxumur və zəifdir və gedir imtihandan 10 dənə yazır birinci cəhddə. Amma gedir ikinci cəhddə, o 40 gün 1 ay ərzində nəticəsin yarım qədər artırdı. Məsələn, 10 dənə 1-də yazıbsa, 20 dənə 2-də yazır. 22 dənə, 25 dənə 2-də yazır. Deməli, burdan da onu, o nəticəni almaq olur ki, bu adam o 1 ay 40 gün ərzində gör nə cür çalışır ki, yəni o qədər istəklə, çünki son şansı da axı bunun da, onun da alınması, yəni ikinci həftə də alınması və salam. Ya qaldı gələnlə, ya da və salam da gedəcək, harasa bir qəbul olacaq boş bir mənası yerə. O adam o 40 günə bir aya ərzində gör necə dərslə, həvəslə, istəklə və gecə-gündüz məşğul olur ki, 2 il ərzində göstərdiyi nəticəni, yəni 2 il ərzində öyrənə bilmədiyini burada bir aya öyrənib gedir nəticəsini yarım qədər. Deməli, nə deməkdir bu? Zəif, güclü söhbəti yoxdur deməli. Yəni, zəif şagird anlayışı ümumiyyətlə yoxdur. Tənbəl şagird anlayışı var, çalışmayan şagird anlayışı var. Yəni, şagird əgər, indi ola bilər də bəzilərinin riyazi qavraması zəif olur və yaxud da yaxşı hazırlaşmayıb, biraz zəif şagirddir, yəni bazası zəifdir, hal-hazırda. Amma o şagird həqiqətən də ürəkdən istəsə ki, mən bu nəticəni toplamalıyam, qarşıya məqsəd qoysa, ürəkdən çalışsa və həvəslə bütün testləri işləsə gecə-gündüz. Gecə-gündüz deyəndə, yəni zaman az qalıbsa, daha çox çalışmalıdır. Çox çalışsa, müəllimin dediklərini hər birini eləsə, o güclü şagirddən də yaxşı nəticə göstərəcək. Yəni. O qədər görmüşəm ki, riyaziyyatda güclü olan şagirdlərim olub, 25 gözlədiyim halda gedib, məsələn, 23-dən yazıb, 22-dən yazıb. Amma tutaq ki, sentyabrda, oktyabrda zəif idi, çox zəif. 10 dənə, 12 dənə yazan uşaq gəlib 25 dənə yazıb. Yəni, məsələ nədir? Məsələ güclü zəif söhbətdir. Məsələ həvəsin istəyin olmaqdır. Əgər bir insan ki, qarşıya məqsəd qoydu ki, mənim həvəsim var, yəni mənim məqsədim var ki, mən bunu toplamalıyam və o nəticə üstündə, o məqsəd uğrunda həvəslə çalışsa, gedib onda toplayacaq. Ona görə özünüzə inamınız olsun ki, siz onu bacaracaqsınız. Həqiqətən də bacarmaq olur. Burada nədir ki, testlərdir də bizim işlədiyimiz testlərin 5 dəfə aşağı səviyyəsi düşür imtihana. Yəni, imtihana nə düşürsə, biz onun hamısını praktik edirik, işləyirik də, yəni toplu düşür, nə bilim, biraz kənar suallar düşürsə, biz görür nə qədər suallar işləyirik, toplunu işləyirik, sınaq kitabımızı işləyirik, sınaqlar qrupunun sınağını işləyirik, əlavə mənim seçmə suallarım var, onları işləyirik. Yəni, onların hamısını işləyən, öyrənən şagird gedib 100% toplamalıdır da. Deməli, kim 100% toplamışsa, deməli, o testləri az işləyir, təkrar işləmir o testləri. Məsələ bundan ibarətdir. Mən belə videolar çox çəkəcəm.
həm yüksək nəticə göstərmiş şagirdlərimlə çəkəcəm. Həm sizə belə videolar çəkəcəm ki, siz yəni özünüzə inanmalısınız və qarşınıza məqsəd qoymalısınız. Hər bu cür videolardan sonra 5 dənə, 10 dənə şagird öz inamını özündə bərpa eləsə, öz gücünü hiss eləsə, onlar elə bəsdir ki, yəni hər videodan sonra 5-10 dənə şagird öz gücünü hiss eləyib, məqsədlə irəliyib gedib yüksək nəticə toplasa, nə xoş bizə. Yəni, əminəm ki, olacaq da. Bizim dərslərimiz barədə də, yəni, nə demək istəyirəm? Bizim onlayn dərslərimiz barədə mənim kifayət qədər şagirdlərim bu videonu izləyəcəklər. Hal-hazırda mənim, məsələn, onlayn qoşulan A qrupum var, B qrupum var. O şagirdlər də öz dərslər, yəni dərslər necə keçirsə, kommentdə yaza bilərlər ki, yəni, məsələn, kimsə iyulun 15-i qoşulmaq istəyib tərəddüd edirsə, buyursun, həmin o şagirdlər kommentlərdən izləyə bilərlər ki, dərslərimiz necə keçir, yəni nə formada gedir. Mənim fikrimcə, yəni, maksimal şəkildə biz onları eləyirik. Belə əziz şagirdlər, yəni kim istəyər, dediyim kimi, 2 ay ərzində bizim iyulun 15-i başlayan qruplarımıza qoşula bilər, kim riyaziyyatda nəticəsini mükəmməlləşdirmək istəyirsə. Bu nömrəyi yazsın 075-22-13. Kim istəyər də, dediyim kimi, o proqram üzrə də, yəni yay ərzində onları inkişaf elətdirə bilər. Belə, məlumat verdim hər şey haqqında. Tez-tez videolar çəkəcəm şagirdlərimlə, belə videolar olacaq, dərs videoları olacaq, o da öz yerində dəstəyimiz olacaq. Qoşulmaq istəyənlər bu nömrəyə yazsın, desin ki, 2015-i olan qruplara qoşulmaq istəyirəm. Belə, sağ olun, salamat qalın, növbəti videolarda, izahlarda görüşənədək.